Hamiye salam. birinci ile istiyorum Last of Us'dan başlayayım. İkinci oyunu üç defa bitirenden sonra dediğim birinci oyunu da oynayayım. Ve ilk oyun gameplay'ime nispeten hikayeni daha çok beğendim. Oynanışı böyle yardımda kalan kimiydi. Çünkü ben New Game esas çok şey gözdürdüm. Çünkü ilk oyunda personajı inşaf etmeye çalışırsa, zombilərlə üz-üzə gəlməyə məcəlləşdirdi və eee yəni birinci hekayə ilə bağlı deyə bilərik ki bir dünyada zombilər zatlar ələ keçirir. Virus yayıldı dünyaya və ondan sonraki dünyadan bəsdir. Lasos tanımayan yox deyən ki bu oyunu. Nəysə, orada elini həyata dair tərcümlənməyi var idi. Bizim baş personaj Joel-la barədə çıxırlar. Joel deyir ki, burada insanlar yaşayıb idman növləri ilə bağlı məlumat verir. Universitetin kampusuna gəldə universitet dairə məlumat verir. Cəmiətdə burada həm elm araşdırma edilir, həm də parti edilir, içir, zə. Qız tələbə deyir, "Aynca maraqlı. Çünki özü də bir əskerlik məktəbi deyən bir yer vardı, hərbi məktəb. Çünki həyatda qalmaq istəyən insanlar bu instinktlər biraz qabarıb, üzə çıxıb, şib o instinktlər ki, ətrafda zombilər və nə isə o hərbi məktəbə gedib və deyir ki, insan həm dərs oxuyub, həm də necə əylənə bilər. Bunu biraz təsəvvür eləyə bilmir. Bax belə. Sonra qara dərili personajlar xeyir gördüm ortada. Yəni mən elə bilirdim ki, nəyə görə dedim bunu bir az iççi səsləndim. Çünki bizim əsas hekayəyə təsir olmada, səkəyə təsir olmada arada bir-iki dənə personaj girir. Bizim Joe kimi atası ve bir de də oğlu var. Garaderli e, ve sonra ölürlər. Bir salzat geçmeden. Ben boşalmadım onu hikaye niye koyup? E, Çünkü Garaderli niye olduğu mukusu e, da Bu oyunu ə yaradan Neil Druckmann-ın ikinci oyununda çox tənqid edildilər ki, Social Justice Warrior söhbətləri eləyir. Sosial ədalət hər cinsdən, hər əqidədən, millətdən insanı soxmuşdu da oyuna. Ona görə tənqid edildilər. Mən fikirləşdim buna görə də bəlkə, çünki heç bir backgroundu, arxa planı yox idi bu oyuna soxlan personajın ikinci oyununda var idi amma mən ikinci oyundakı tənqidlə razılaşmıram. Hər birinin bir məqsədi, amalı var idi. Çox gözəl alınmışdı. Olmasa belə artıq öyrəşməli idi. Həyəcəcə bəlkə də bizim kimi ağlardan, ağ ağ üçdən xeyirlər, ondan ibarət deyil bəlkədə. Nə bilim, sadəcə istəyirdim birinci oyunda da əlavə olan personajlarım bir dəyəri olsun, güc də hekayəsi olsun. Çünki oyunu mən tamam unutmuşam. Yaxılarız adını. Görünür ağ 2013-cü, 14-cü mart izidlə. Xeyr evvelin oyunudur. Neyse. Joel niye qoca çalmır? Belə maraqlı bir şey var idi. Bu Joel'un oyunun başlangıcında kızı ölür. Sonra onu yazır ki 10 yıl sonra bu adam eyni kalır. Bir adam yaşlanmaz yani. ikinci oyunda da eyni kalır. başa düşmürəm. Şey, İndiyə oyun nisbətən gələcəyə keçir və köcalmağın həllini tapdı. Mən buna bu yalanə inanmayacağam. Çünki elədirsə bu vaksini tapın, cəmaət dişləyəndə ölməsində, zombi dişləyən cəmaət ölür. Bu biraz absurd gəldi və internetdə mən bir nəfər belə görmədim ki, Lost of Us çox-çox populyar bir oyunda bu məsələyə bir əncam çeksin. Biri desin ki, burada nə baş verir? Bu niyə qocalmır? Vaxt belə, sonra nə deyirdim? E, gameplay Gameplaydə bir dənə bəyənmədim məqamı oldu. Bax tutaq ki, oyunun axırında biz xəçxanağa gəlirik və bir dənə silah var. Nə nə idi? A, K, K on, səsəm, K Nəsə, AK, K deyiləsən. Onun səsi səsməsi K idi. Nəysə AK-41 deyil, 40-dır, nədir? Belə də öz daxilində 40 dənə qülləçi olan bir silahdır. O birlər çünki deş-altı qülləli idi, tapancadır. Sonra nə bilim yəni tufangdır. Bunlardır. Amma bu yeni gələn silah fərqi çünki ordu ilə üz-üzə gəlirsiz və maraqlıdır ki, o silahı əldə elədin, oyun bitir. Yarım saat sonra zə. O başa düşürəm. Amma New Game Plus-da o silahı oyunun başlanğıcında ala bilmirik. Ürəy texniki problemləri hiss edə bilərsiz oyun köhnə olduğu üçün. İkide olan həzzi heçcür heç birinci oyunda ala bilmirsiniz. Ümumiyyətlə Last of Us 2 o qədər keyfiyyətli bir oyun deyiləm, məhsul idi bizim şey dövr üçün 2020-ci il üçün. Və həqiqətən çox ləzzətli bir əsas yeməyi idi deyərdim. Hətta Hə, və belə mən də gördüm ki, bu silahlarla atlar keçəcəyə rahatlıqla. Yo, bu elə 1-ci oynanışında qazandığın silahlar var idi 5-ci saatda əldə edir bu silahı. Bu oyunda da gərək sən 5-ci saat açatsan ki, o silahı əldə edəssin. Bu belə absurd məqam. Nə isə başqa bir şeyə keçək. Ghosts hayaletlər türkçə adı. Bu filmdən danışmaq istəyirəm. Birincisi deyim ki, mən Reksdən çox da elə deyək, aram yoxdur. Çox da bu tip məfhumla, bu rəqs məfhumu ilə münasibətim yoxdur və çox da ciddi gəlb eləmədiyim bir şeylərdir. Otelləri crinch xərçəngə olma. Və ondan oluram, izləyəndə çox da maraqlı gəlmir, yəni. Burada rəqs həyatı ilə ba ma bağlı maraqlı nuanslar var idi. On çox xoşuma gəldi. İnsanı bir az cəlb eləyir ki, bax. Çünki Ölkestandan danışan adamların adətən elə bir ki, özlərini həyatda ə, ən belə üst insan kimi təqdim edirlər. Bütün məqsədlərinə çatıblar, ali şəxsdir. Burada amma yox. Görünür ki, Rəksidən insanlar bizim kimi adi, yəni məhəldədən çıxıblar, çox belə fəqir, belə də üzü yola insanlardır. O bisləri kimi elitist deyillər. Yəni çox empatiya qura bildim rəks edən insanlarla sonra Türkiyədəki iqtisadiyyat məsələsinə değinir insanların çətinliyi bir ara ə, özləri pul düşdürürlər birlikdə ki, bəs çempionata qatla çıxsa. Sonra dayın, nə bilim, orada da personaş var idi, iki çadıda oturan gənclərə müdaxilə. Onlar rəks edirlər. Dedim, dağılış indi, arada hətta polislər də gəlir. Cinsi qısıtlama məsələsi var idi, amma buna da deyil. Ümidə polis helikopteri var idi bir də hər 10 dəqiqədən bir polis helikopteri metaforu var, gəlir, yaxınlaşır. Orda birrə polis nəzarətinin, polis dövlətinin biraz tənqidindən bəhs eləyir, amma o helikopter metaforunu tam başa düşə bilmədim. Türklərin Suriyalara qarşı münasibəti də var, amma şeyə çox bəyəndim. Burada e, iki tərəfli münasibət var, bir mənalı deyil kəskin olaraq. Birinci şeydən bəhs eləyir. Suriyalılar mağazada işləyir, onu, bunu hər yerdə işçi təbirləşir. İkincisi də bu adamlardan istifadə edib evizadı suriyalara bahaya satan. Onlar belə deyək də başını tövləyəndə bir növ turistləri elləri xarici idi bahaya söxür hər şey. Bu belə başını tövləməyə çalışan insanlar da göstərir. Sonra nə demək? O feminizm mitinqlər məsələsi var idi. Onları çəkib, feminizm mitinqlərini çəkib. O Türkiyədə belə bir qrupun var, terrorla mücadilə. Onlara göstərdilər. Əlbəttə ki, bular da bu işlənmə məşğul, aran qızışdırmaq istəyirl bu feministlər, zətlər və belə də hə? <laughs> bizdə o işverənliyi sözün çox istedildilər. Məncə işverənlik bax budur, yanlış bir şey kimi təqdim etmə. Bizdə insanların öz hüququnu müdafiə etməsi nə işverəndir. Amma burada əslində işverənliyi deyilən şey bəlkə də budur. Məsələn, bunlar sivil formayla gələn feminist kimi gələsənsə sanki tərbə mücadiləyə burada nəsə qaranlıq var ölkənin qarşısında. Nəisə, orada Emrah Özdemir var idi, aktyor. Çox bəyəndim onu, həqiqətən əla idi. Bir neçə cinahda çıxış eləyirdi. Yəni birinci gəlir, e, Suriyalılara ev satdırır, sonra parti, partiya, partiya sərdir ki, özünü birərə aparır. Sonra nə bilim, evlərin su vağızı adını işinə baxır. Burdan gəlir qıza diləmə, cinsiyyət qısqanması eləyir. Yəni o qədər şeyin öhtəsindən gəlib ki, mat qaldım. Həqiqətən ləzzətli idi. Və o baş personaj deyil ha. Bir növ A da deyil, amma B kateqoriyadadır filmdə e, rütbə olaraq. Amma çox gözəl öhdəsindən gəlib, əla əsas personajlardan da gözəl icra eləyib işini və xoşuma gəldi Emrah Özdəmir. Dədim ki, o suva məsələsi, qədim binaların sökülməyi, sonra onun yerinə otel tikməsi, sadə bu məsələlərə değinir. Hə oradan biraz pul şey eləyərik sadə. Sırp çıtırarğı məsələsi var. Türkiyədə bu, populyardır. Bina məsələsi. Çəkilişdə çəkilişdən bağlı bəyəndiyim bir kəram var. Biz avtomobilin içərisindən 5 dəqiqə çəkiliş edirlər. Bizim o Əmrah Özdəmirin personajı yanında adam mindirir. Nəysə, orada bizim Əmrah Özdəmir göstərir A ayna var, güzgü. Şey, o güzgü ki olar ayna maşının daxilində arxaya baxmaq üçün o balaca onun içərisindən bizim personajı göstərir və ətrafı bulanıq edir. E, çox gözəl bəyəndim o hissəni də, əla idi. Azən kiçik büdcə ilə gözə çəkilişəlmək olar bu bir nümunə idi. Sonra İstanbul şəhər mühitinə dəyinir. İnşaat məsələsi bayaq dediyim, səs-küyün bitməməsi, səs-cilikliliyi. Bir sıra ölkələrdə elektrik də gedir və Orda polislərin istəlişdə sizə nə deyilir? Hər şey Əmran özünün personajının üstünə atılır. Terror olur, onun üstünə atılır. Əslində mənfi bir personajdır və cəmiyyətə çox zərər verir. Amma burada demək istədiyi oldu ki, polislər işi yola verirlər bu hadisəni, bu keysi xariciələr demiş, əcnəbilər dü Türk türkçe sözlə də danışdılar, Türklər də əcnəbi də, amma yəni ingilislərə kimi. Bu bəhsə bağlayaq adına. Hər şey o personajın üstünə yığılır. Bax belə orada polisi tənqid edir bu baxımdan. E, Forza Horizon 4-ə keçək ya da yarısı ilə Azərbaycanın Forza Horizon 4, 4 yəni. Orda e, şey də qəribə bir missiyalar var idi oyunda. Halo-dakı o personaj gəlir bir anlıq elə özün maraqlı hiss elirsən 5-6 dəqiqə. Sonra nə bilim qatar missiyası var idi. Təyyarə ilə yarışırsan bir hələ. Çünki oyunda elə sürətlə avtomobillər var ki, 400, 350 sürətlə. Təyyarə ilə yarışırsan. Amma orada bir şey var idi ki, sən həmen o deyək ki, marşrutu təyyarə ilə bir getmirsən. Ya da qatarla. Onun öz yolu var və o biraz oval kimi belə fırla-fırla, ziqzak deyək, oval yox, ziqzakvari gedir və o atmosferə girə bilmirsən. Başqa kişilər ki, bu bir süünüdür. Yenə də bəyəndim, çox şən tərtib edildi. Əlavə missiya qoymaları, bu sadə bir açıq dünya oyunu kimi gələmə verib, o məsələlərə toxunmaya bilərdilər. Amma eləyiblər. Ümumiyyətlə Force Origins-i bir daha gördüm ki, mən e, tam simulyasiya olan oyunlar, yarış oyunlarında oynamışam. WRC 9 ya da Nine <laughs> kanalımda təhlil etmişəm onu. Sonra nə var? 4 seriyası var. Onla bağlı danışmışam ama bu tamam ailə səviyyədə Forza Horizon, həqiqətən. Edinburgh ümumiyyətlə tamamilə başqa idi. Edinburgh, Edinburgh, Shotland desən, orada Edinburgh hissəsi var, amma biraz da Birləşmiş Krallığın ortası ilə şimal hissəsi, Shotland deyən böyük hissəsi var. İngiltərələrində şimal hissəsi var. Çünki orada bəzi göllər zədl var. Düzdür. Nə bilim, şəhər olaraq Liverpool yoxdur. Amma orada göllərdən zətdən Xəritədə müqayisəli baxıram, onlar İngiltərə hissəsində qalır da. Bir Şotlandiya da yox. Düz orada belə konkret sərhəd yox, çünki Birləşmiş Krallığa tabedə Şotlandiya. Yəni İngiltərə. Nəysə, Edinburghu əla təsvir edir. Edinburghu çox gözəl yerdir. Baxıram, heyran oluram həqiqətən. Edinburghu keçən filmlər olsun, seriallar, oyunlar bir də bir şey var idi. Təzəlikcə baxdım kanalında təhlil etmiş. O Edin Buryo Glasgow da keçirdi. Amma yenə də bənzəyirlər. Under the Skin. O da çox gözəldir. Kanalında onu da təhlili var. Artıq nəyi zikr edirəm də bayaqdan. Şeydir. Mövzu bayaqki mövzuda da oldu. Deyirəm ki, müqayisə nə deyirəm, onu kanalında təhlil etmişəm. Hər şeyi bir-bir eləmişəm. Yox, elə bir məfhum yoxdur ki, ona deməyim kanalda. Nəysə Horizon'un açılışını bəyəndim. O ev alıq satq söhbəti qəşəng idi. Əməli başı dəllal kimi gəlirsən, aç dünyada ev alırsan. Sonra o sənəd elə ki bura yaxındır. Sonra tövsiyələr verir ki, dağ evidir, burada istirahət edirsən. Hərdən şəhərdən uzaqlaşmaq lazımdır. Belə atmacalar deyilir. Qəşəngdir. Qalalar, sonra şelalələr, oynaç dünyası olan mühüm nöqtələr var. Sənə məlumat deyib kəşf edirsən. Tarixi obyektlər. Sonra onu internetdən baxsan və görsən ki, necə real təsvir eləyiblər. Yəni Portret şəkil kimi də Forza Horizon 4 mənim ümumiyyətlə bunda deyim oynadığım ə, ən yaxşı qrafikalı oyundu. Buna yaxın bir də şey var idi Final Fantasy 15. Xeyil oyun istehlak edədim düşürəm. AAA böyük büdcədə oyunlardan. Və Forza Horizon 4-ün bu baxımından oyun olaraq təbii ki tərəfi ilə, amma qrafika baxımından həmişə under rated qaldığını fikirləşmişəm, bu barədə danışmayıb. Çox gözəldi mən hətta Forza Horizon 3 üçü tərəflərlə aralarında çox vaxt yoxdur. çıxdıq illəri deyirəm. Mən onu yükləmişdim, Avstraliyada keçirdim. O qədər də bəyənməmişdim. Bu çox ailəvi səviyyədədir. Hə, nə deyirdim? Buna bənzər bir də Find Funds 15-i bu qədər bəyənmişdim. Açıldı, niyə oldu bu qədər keyfiyyətli qrafika olsun? Horizon Zero Dawn da var, amma Horizon Zero Dawn-u mən 3 dəfə başdan başlayıb üçüncü də bir saat sonra yarımçıq qoymuşdum. Heçcür kürə... o gameplay-inə görə Mən gözümdən düşürdü, amma onun da grafikləri yaxşı idi. Bir də şeydə e, Forza ilə Final Fantasy-də şey fərqlilik, ikisində də avtomobil idarə eləyə bilirsən. Və o tamam başqa bir səviyyədə avtomobildən sürətli getməyə zəət. Bax belə, bəlkə də bu həqiqi həyatdakı texnologiya asılığımızın, yəni elektron bir şeydir, onun asılığımızın əks-sədasıdır. Orda İnsan istəyir ki, avtomobillə gəlsin. Halbuki piyada da gedə bilərsən də, nədir ki, o Final Fantasy-dəki dünya. Çünki Forza Horizon-da mütləq avtomobil, siz bu əylədə gəzmək olmaz. Çünki mahiyyəti budur oyunun, avtomobil yarışıdır. Belə sanki bir asıldığımız, belə vərdiş, vərdiş etmişik ona, özünü göstərir oyunda. Sorulmaydı məyə olar, o taksi məsələsi var idi. <laughs> Kirayə avtomobil şey idi bazası var. Sonra taksi sürücülüyü edə bilirsiz. Çox qəşəng geyidə. O gəlir, məsəl üçün, Londondan gəlib biri, başdır Londondan danışmağa. Deyək, London gecələri Edinburghdan fərqli olarsa, taksinə sürücü səyahətini götürsən, təyinat məntəqəsinə və o ərəfədə danışır. Çox gözəl olub. Mövsümün dəyişməyə məsələsi, o da əladır, dediyim kimi. Bu oyuna məxsus açıq şeylərdən biri, açıq niyə oyunlarında adətən tək mövsum olur. Bayaq o adın çəkdi Final Fantasy zətdə tək idi. Burada amma 4 mövsüm 4 də olur. E, belə. Növbəti filmimizə ya da oynana, nə isə filmə keçəyəm. Səpələnmiş ölümlər arasında. O bayaq Under the Skin dedim ha. Bunun da onun hətta bundan geri qalan tərəfi olmasın. Bunun atmosferi, çəkilişi, sabit kamerası o qədər həz verir ki. Yəni az baxırsan da alır, zada ümumi şi şey, o yolda çəkilən isə Azərbaycanlı belə bir film çəkə bilərmi? Lezertdə düzdür, o söhbət eləmək istəmirəm. Hazırda indi yaxşı bilmirəm. Mən ondan bağlı siadı tərtib etmişəm kanalımda. O playlistlər də var, baxa bilərsiz. Amma kinematoqrafiya olaraq deyirəm ki, belə bir iş möhtəşəmdir Azərbaycan üçün. O matosiklet hekayəsində nüans var idi. Birdə mən fikir vermişəm. Yadman gəlmirəsə indi belə bir şey olsun. Bu əla adam atasikleti populyer eləmək üçün, kütlələşdirmək üçün. Burada bir matosiklet hekayəsi var bu. Uzaq şərqe xas olan bir şeydi. Onu bəyəndim. Mən bunu gözləmirdim bizdən. Aktyorluq bəzən canlı hiss etdirir, bəzən də süyünə. Konkret olaraq rəy bildirmək çətindir bu mövzuda. Quduz metaforu var idi. O çox mənalı idi dey quduz qız deyir ki, tək ki o sevdi məni. Bizim baş personaj onunla öldürür-öldürə gedir, gəlir ondan şey olur. Ona ondan soruşur ki, sənə nə oldu belə hal əfalıma. Quduzla bağlı çox atmaca var. Bunu tez-tez görürük. Soru yola baxmaqla bağlı metafor var idi. Dururlar, birdən məsəl üçün bizim personaj gəlir, yolda fasilə verir, oturur 10 dəqiqə. Uzaqdan çəkiliş elədim bunu. Bir qız var. Evlə ailə daxil zorakılığa məruz qalıb və yolu çəkir. Avtomobillə hərəkət edir. Bizim personajlar danışır. Sonra yanına bizim özün əri də gəlir. O, o yolun çəkilməsi sizə çox xoşma gəldi. Əla idi. Yəni yola baxmaq. Yol kənarlarında nəmirə gətildi, əla görsənədi. Biraz şeydə sanki elə bir ölümdən həzz alırmış kimdir. O qəti səhnəsi də qəşəng idi. Sabit kameranın bura çox böyük təsiri var təbii ki sabit kamera Həl. o filmi daha da gözəlləşdirdi. Orda məsələn yaxınlaşdırsaydılar, ə, nə bilim biz arxadan çəkdir, yolun o bir tərəfindən çəksə, sonra nə bilim bəzi şeylər var çünki rejissorlar elə bir ki əlində olanları üstümüzə atıramısan. Bax bax bun da var, bu da var və o dəyər dəyərini itirir də mahiyyətini. Ona görə dedim ki, yolun bir tərəfindən çəkilmiş olmağı əlaya idi. Sonra otları yolmaq metaforu var idi. Mən ona fikir verdiniz. Adam təfələrlə gəlir, bir atdan düşür, otu yolur. Bir maşından düşür, belə piyada vaxta dayanır, otu yolur. Maşın deyim, mataskretdən. Daim burada otu yolmaqla bağlı bir atmacı var idi. Onu da başa düşmədim. Bu da hesab edirəm ki, bir metaforiy idi. Zorla evləndirmə onions tip. Bilirsiz, onunla bağlı deyilmir bayaq alə daxil şeydir. Cinsi qıstlamalarla bağlı var, amma bunu bəzi filmlər kimi, bəzi Azərbaycan filmləri kimi filmi mərkəzinə qoymur. Niyə? Çüküpləri var, filmi mərkəzinə qoyur və bütün film o mövzunun ardınca irəliləyir. Burada amma o deyil, ona belə değinir, heç arada 5-6 cümlə deyir. Biz o seyrdən dediyim kimi kinoteoqrafiyadan sinematografiyini onu başa düşə bilərik səyirdə. Ümumiyyətlə çox o hissə də çoxdır. Belə var bəsür Azərbaycanla çox. Mənim bayaq dediyim tərtibli siahda var, indi adı yadıma gəlmə. 25-30 dəqiqə qısa filmlər tamamilə bundan bəhs edir. Belə 1 saatlı, 1 saat, saat yarımlı belə filmlər də var. Adını çəkmək istəmirəm. Tamamilə bunu özünə həsr edib. Bu belə burda amma çox gözəl o mövzunu e, içinə əlavə edib. Filmin içinə əlavə edib və Orda özünüz artıq izləyəndə başa düşürsüz. Bax belə, daha durub 3 saatlıq film çəkməyib ya da bu şey üçün, bu mövzu üçün. Düzdür, bu əsas mövzudur, bunu unutmaq olmaz. Yenə də bu formada da izleyənə çaxtırmaq olar. Bunu demək istirdim. Çox uz uzatdığımız uzunçuluk elədim necə deyirlər? Məni bağışlayın. Hə. Sonra nə dedim? Bu baş personacı qovan 3 nəfərin maşını hər səhnədə dəyişir. O, o da bir mənəcə bir nüansı idi, nə isə demək istəyir orada rejissor. Biz də avtomobillərin çəhidlərinin növlərim, amma üçündə də avtomobil dəyişdi. Birində Niva idi, onu bilirəm. Birində o belə bozumtu rəngli olan Sovet avtomobili var ya, maşını. O idi. Sonra birində də nə idi? 06 idi, nə idi? Dəyişdi. 4 dəfə oldu hətta deyəsən, 4 dənə də avtomobil dəyişdi. Nəysə o da bir qəribə bir şeydir, niyə oldu? Çünki hadisələr şey deyil, bir ay ya da bir ilin il ərzində baş vermir də. Bir gün, iki gün bu ərəfədə baş verir. Belə baş tutbu hadisələr. Hətta i̇şte, nömrələr də dəyişir. Çox oralda nömrələr dəyişir. Hətta bir ara qayıqla gəldilər. Bir səhnə var idi. Ölüm səhnəsi. Ora qayıqla gəlirlər. O da maraqlı idi. Məncə dedin ki, bunlar hamısı atmacadır və rejissor istəyir ki, bunu biz özümüz tapaq. Mən Orda bunu nəyisə demək istədiyini tapdım, amma nə demək istədiyini tapa bilmədim bax belə. Birini ölməzdən əvvəl şeydir. Diri-diri yumaq məsələsi vardı. Yenə yəni, dedim ki, bu bu açıq metaforuydu bu. Yəni ham gördü bunu, amma məna verə bilmədim dediyim kimi. Bax belə. Film çox gözəldi, bəyəndim. Əhsən, həqiqətən çox sevindim ki, Azərbaycanda belə bir film var. Bax belə. Ansen filmdeki bunu bunu Mubi'de gördüm. Düzdeyle Ghost Türklerin Hayaletler filminde Mubi'de görmüştüm. Bunda da yukarıda dediğim filmde kim filmde dedim olmuyor. bunda olan o çekiliş var idi. Mesela bir otağı var. Hem sağdan görüyor, hem soldan, hem yukarıdan yani çekiliş metotlarını görürük. böyle. İki defa baxırsınız da bu sizi çok beğenebilirsiniz bunu ama ben artık bezirəm bir müddət sonra da bu çekilişten üst üste bu tip de şey filmə baxanda demirəm şey səpələmiş lömlər arasından üstündən onu dəzəvdə tutmuram. Onda bu tipdə yox idi. Sabit idi onda bir azca. Bunda da sabitliyi var. Amma bir otağın 4 güncündən çəkilmiş kadr istəmirəm də 30 saniyə içərisində. O yorur adam. Elə ki, YouTube videosuna baxırsan, şeydir 5 dəqiqə içərisində hər şeyi eleməzsən ki, o izləyici videonun içərisində qalsın. Bax buna oxşuyur. Nəysə Bu yad birinin başqa şəhərə gəlib orada yaşamağı məsələsi var idi. O ilə çox empatiya qura bildim və mələzət elədi o hissə. Çünki onu şişirtmədən dialoqlarla başa düşürsən, o yeməyi intezib işə getmək istəyir sad günorta fəaliyyətində anası ilə danışır, ordakı dialoqlardan başa düşmək olur. Çünki elə bir böyük çeşid də yod filmi və müeyyən məkanlarda keçir film. Biraz sitcom abhavası var demək ama gülmele değil. deyil də sitcomda komediya olur axı. böyle. belə. E, məkan sayı azdır. O ona göre filmi izləyim biraz tek mekanda keçən film de demiyorlar ama amma tam elə deyil. Burada maraqlı bir detal var idi. Dəlixanaların sığortadan pul qoparmaq cəhdidir Amerika ilə bağlı çünki bu qız heç nədən gəlir dərxhanaya düşür. Deyir mən özümü pis eliyirdim. Həkimlər bunu götürürlər, dərxxanaya salırlar. Budur ki niyə bilirlər axı? Bunlar kordla, bunlar necə həkimdir? Deyir ki, sənin sığortan var. Nəsa sığortandan pul qopurması. Burada birs Amerikan, şey, xəyali deyilən bir şey var. Amerika yoxsu. American dream zətd. Bax ona biraz Amerikan xüyası və belədir. Onu atmacalar var idi. Düzdür, adam qaldın. Şeydir bu adam Amerikandır. Həmişə də orada yaşayır, başqa yerdən gəlməyib. Amma iş məqsədinə başqa şəhərə gedir. Bu, bu baxımdan deyirəm Amerika xuli asaydı. Nəysə orada bir dana şey var idi. Kömək edən adam var idi. Digər xəstəxanalar haqqında ə şeydə məlumat verir. Bu sığorta şirkətlərinə məlo. Jurnalı çıxır sonra. Bundan başqa bir də nə həkim var idi ki, o buna kömələmək istirdi. Xəstəxanalar haqqında danışır zat. Amma o da manipulyasiya eləmək istirdilər. Anası gəlir, anasını da şeydə manipulyasiya eləyirdilər. Kesis vəkilə gəb nə ne deyəcəksiniz? Necə izah eləyəcəksiniz? Amerikada bu çox populyar idi. Hətta evəllər olurdu bu tipdə manipulyasiya səhnələri. Bu əsasən şeydə olurdu məhkəmə filmlərində. Bu məhkəmə filmlərində bunu çox gördü axır. İndi təzə film çıxmışdı. O Chicago Seven idi nəba belə. Tam adı yaddımda deyil. Ya az gəlir belə filmlər. Ümidim bunda o yoxdur. Mənnəsa o deyil filmin, amma o səhnə xoşuma gəldi. Sonra nə deyirlər? Bizim bu dediyimiz kimi şey jurnalist içəridə araşdırma edir bura ilə bağlı. Research eləyir. Gəlir Məlumat verim, bizim təzə gələn qızlar, xəstxanaya gələn qızlar deyir ki, burada hətta elə bir yer ki, sən narkotikdə sofa bilərsən içərsən. Sığortan pul, buranın pulunu verdiyin üçün sən burada hətta 3-4 həftəlik tətil kimi də eləyə bilərsən. Buna bunu istismar, buranı istismar da eləyə bilərsən. Burada dincəlmək üçün də elə bir necə illik tətil olur. Sən öz dəlliyi kimi göstərib 3-4 həftə sonra sağalırsan, çünki yüngül dəlliyi kimi səni götürüblər də bura burda rahat üçdür həftəli illik tətil və eləyə bilərsə şey var idi Azərbaycan da. Pitovka olsa o yadıma çıxdı lap. Hə, nə isə. Orda bir səhnə var idi Meşənin mavi olması. O qız qaçmaq istəyir. Bu bunun bir şeyi var idi. İllərdir bunu izleyen adam var idi, mənyaq kimi bir şey. Bunun, bizim qızı axtarlırlardı. Onla şey üzə gəlir və meşədə meşə mavi rəng alır. O çəkiliş çox gözəli idi. Mən Mende filmini xatırlatdı. Filmin büdcəsinin bir üstündə çəkiliş var idi. Gözəl idi. Sonra axırda nə bilm qız tram alır. O tramaya görə dediyim kimi manyakı birnə oxşadı. Əslində köhnə sevgilisidir amma qız onun ayrılmasından sonra olan yəni dəli kimi elə bir ki bunu psix bir insan kimi bu qızı hər yerdə izləməyə başlayır. 600 km başka şehre gelir. Bunun yanında da dedim dediğim gibi bu filmi de beğendim. Teşekkürler Mert'in.